Bu bahar çiçekler yaman tez açtı. Sevginin şaxtası, ayazı öldü. Sənli xatirələr kükrədi, daşdı. Xırda göl məçədək büyüdü, göldü. Yolunu gözlədim bu bahar yenə. Çağırdım yollardan, səsin gəlmədi. Yağan yağışlardan soruşdum səni. Ağladı üzümə, daha gülmədi. Axdı saçlarımdan üzümə sarı, elə bil ətrini qoxudum bir də. Qoşulub yağışa zümzümə ilə, o sənli nəğməni oxudum bir də. Təşəkkür elədim yağan yağışa. Yadıma keçmişi saldıq üçün. Mahnı da sevindi dodaqlarımda. Hələ yaddaşımda qaldıq üçün. Hələ yaddaşımda qaldıq üçün.